Qazaq Xalq Musiqi Alətləri Muzeyi yolu düşən hər kəsin mütləq ziyarət etməli olduğu, minlərlə illik türk irsinin sərgiləndiyi məkan. Adı sizi yanıltmasın. Burada təkcə Qazaqlara aid musiqi alətləri yoxdur. Digər türk dövlətlərinə aid musiqi alətləri üçün də bir bölmə var. Yəni uzun sözün qısası, türk dünyasında istifadə edilən bütün musiqi alətlərin nümunələri bu muzeydə sərgilənir. Muzeyin binası 20-ci əsrin əvvəllərində tikilib. Çox böyük, əsrarəngiz gözəlliyə malik bir parkın içində yerləşir. Bura gəlib parkı gəzənlərin sonrakı dayanacağı əlbəttə ki, muzey olur. Məkanın dizayn möhtəşəmliyi insanı valeh edir. Muzeydə qədim dövrlərdə istifadə olunan və bugünə kimi çox az sayda gəlib çatmış alətlər var. Burada qayalara oyulmuş türk məzardaşları, balballar, tamqalar, tulum, kamança və fərqli dombralar görmək mümkündür. Muzeyi gəzməyə gələn yerli sakinləri və turistləri məmnun edən məqamlardan biri də buradakı alətlərə baxarkən fonda Qazaq milli musiqilərinin onlara müşahidə etməsidir. Muzeyin içərisində konsert və konferans zalı da var. Burada bayram tədbirləri keçirilir, konsertlər verilir.